Ukrayna ərazisinə 4 saat davam edən hava hücumu zamanı 28 şahid dronundan 26-sı vurulub. Bu barədə Ukrayna hərbi hava qüvvələri məlumat yayıb. Dronlarla yanaşı ölkəyə raketlərlə də zərbələr endirilib. Zaporojda 5 fərdi ev dağılıb, 40-dan çox evə ziyan dəyib. Son məlumatlara görə 2 nəfər yaralanıb. Odessa-da şahid dronları energetik obyektini hədəfə alıb. Bu arada Ukrayna Prezident Ofisi rəhbərinin müşaviri Mikhail Podolyak cəbhədəki son vəziyyətlə bağlı açıqlama verib. Ön cəbhədə durğunluğun hökm sürdüyünü deyən Ukrayna rəsmisi bunu iki amillə əlaqələndirib. Podolyakın sözlərinə görə sanksiyaların tam olaraq işlənib hazırlanmaması Rusiyaya bu müharibəni 250-300 milyard dollar həcmində aktiv şəkildə maliyyələşdirməyə və əlavə silah sursat almağa imkan verir. İkinci amil kimi Mikhail Podolyak Ukraynanın yetərli qədər silahla təmin olunmamasını göstərib. Fərda Abbasova, Rəşidə Zülfüqarova, ASTV xəbər.